Bugün Xarici İşlər Naziri Ceyhun Bayramov ve İranlı həmkarı Cavad Zərif arasında görüş başlayıb. Görüşdə iki tərəfli əməkdaşlıq, İranın maraq göstərdiyi məsələlər, İranın Azərbaycan, Ermənistan ve Rusiya arasında imzalanan 10 noyabr bəyanatı formatı, 6 tərəfli regional əməkdaşlığın inkişafında iştirakı, İran şirkətlərinin Azərbaycanın azad edilmiş ərazilərinin yenidən qurulmasında iştirakı və Şimal-Cənub dəhlizi çərçivəsində İran-Rusiya üç tərəfli əməkdaşlıq müzakirə olunacaq.